Keçən aldığınız dünyanın ən sürətli telefonu bu il yavaşlayıb ya da corablarınız tez-tez deşilir, o zaman ekrana daha yaxın əyləşin. Sizə planlaşdırılmış köhnəlmədən danışacağam. 1879-cu ildə Edison lampanı icat edərkən onun ömrü 2500 saatə qədər idi. Sonrakı illərdə isə bu müddət 25000 saatə qədər artırıldı. Lakin sonra başa düşdülər ki, nə qədər dayanıqlı məhsul istehsal etsələr, satışları da o qədər aşağı olar. Çünki məhsul köhnəlməyincə insanlar yenisini almağa ehtiyac duymaz. Elə də oldu. İlk qadın corabları bir maşını çəkəcək qədər sağlam və keyfiyyətli idi. İkinci bir nümunə isə 1901-ci ildən bəri aralıqsız yanan Kaliforniyada bir yanğın söndürmə idarəsindəki lampadır. 1924-cü ildə lampa ilə başlayan bu vəziyyət bütün texnoloji məhsullara yayıldı. Daha çox məhsul satmaq və pozulmuş məhsulu təmir etmək imkanı ilə pul dövriyyəsini təmin edən şirkətlər hər il bir sonraki il xarab olacaq məhsul istehsal edirlər. Bu, əslində, mükəmməl bir marketing taktikasıdır. Bu taktika istehlakı artırır, alışverişi psixoloji xəstəliyə çevirir. İnsanları texnologiyaya ayaqlaşma və daha yaxşı məhsullardan istifadə etmək yarışına salır. Əslində, istifadə etdiyimiz cihazlar texniki cəhətdən köhnəlmir. Yalnız yarışa çıxarılaraq dəyərsiz hala salınır və bizi daha yaxşı məhsul almağa təşviq edir. Bu, yaxşı haldırmı deyə soruşsanız, təbii ki də yox. Biz daha çox istehlak edirik və dünyanı zibil yığınına çeviririk. Bir sözlə, planlı şəkildə öz sonumuzu özümüz gətiririk.